Efirə qoşum. Hörmətli rejissorumuz. Demək, bizə zəy vurub, efirə zəy vurub Fəridə Daşdəmirova. Onu efirə qoşa bilərsən, yoxsa sabaha qalsın. Şəkillər sizdə, hörmətli rejissorumuz. Aha. İndi əziz dostlar, bizə demək bir nəfər zəy vurub. Fəridə xanım səhər şikayət dedim, şikayət yadıma düşdü. Yazın, göndərin dostlar. WhatsApp nömrəmiz də var. 077-739-48-48. Özdə zəy vurub deyir ki, Aqil müəllim, ödənişlidir efir. Deyirəm, yox, ay Fəridə xanım, mən heç kimdən pul alıb efirə qoşmuram. Mən pulsuz xidmət edirəm millətimə, dövlətimə. Bu şəxsin problemi nə ilə bağlıdır, dostlar? Fəridə xanım şikayətini deyim. Salam, mən Fəridə Daşdəmirova, valeh qızı. Nəsimi rayonu, Mirəli Qaşqay 34-7 ünvanda yaşayıram. Bütün qurumlara müraciət etmişəm. Heç birindən mənim müraciətimə cavab yoxdur. Xahiş edirəm, bu şəkillərə baxasınız. Ümidimiz sizsiniz, ümid yerimiz sizsiniz. Siz mənim müraciətimə baxın. Fövqəladə Hallar Nazirliyi akt bağlayıb. Evimə heç bir nəticə yoxdur. Xahiş edirəm, mənə köməklik edəsiniz. Amma əziz dostlar, dəyər tamaşaqlar, mən yalnız mövzunu ictimailəşdirirəm. Yəni, mənim elə bir səlahiyyətim yoxdur ki, hansısa nazirliyə təzyiq göstərim. Ağıllı nazirliklərdən ötürü ictimailəşmə deyərdim ki, ən böyük təzyiqdir. İndi zəy vururam Fəridə xanım Daşdəmirovaya. Görək, efirə qoşulsun, problemin desin. Fəridə xanım, salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Fəridə xanım, mən canlı efirdən sizi narahat edirəm, Səngər TV-dən. Bəli, bəli. Tamaşaçılar da sizi izləyir. Şikayətinizi dedim. Özünüz danışın, özünüzü təqdim edin və müraciətiniz haradır? Kimə müraciət etmək istəyirsiniz? Sizin probleminiz nədir? Mən də rejissora demişəm, şəkilləri təqdim edir. Bildiyim qədər eviniz qəzalı vəziyyətdədir, təhlükəli vəziyyətdədir. Bəli, bəli, ağırın, ağırın. Ev uça bilər, Allah uzaq eləsin, insan tələfatı ola bilər. Ay, sağ ol. Buyurun, deyin, özünüz deyin, Fəridə xanım, özünüz deyin. İndi mən görüntülü olacaq, indi... Yox, yox, siz canlı yayındasınız, tamaşaçılar sizi eşidir. Siz şikayətinizi deyin. Telefonla qoşmuşam. Bəli, bəli. Buyurun, buyurun, danışın. Birinci dərəcədə bütün hamınıza salamlar deyirəm. Təşəkkürlər, xahiş edirəm, əl açdı yerim, imkan dərəcədə yerim, bir dənə sizə qalıbdı. Bütün xahiş edirəm, bütün qurumlara... Prezident administrasiyasına da 4 dəfə qəbulundə olmuşam, Mehriban xanımın 3 dəfə qəbulundə olmuşam, Bakı şəhər icra hakimiyyətində olmuşam, nazirlikdə olmuşam, Şahin müəllimin qəbulundə olmuşam, Mavinin qəbulunda, özünün yox, Zeynal müəllimin qəbulundə olmuşam, düz 6 ildir, 6 il içində Nəsimi rayonun icra hakimiyyəti Asim müəllimin 35-ci məktəbdə qəbulundə dolmuşam, dedi qərarları dedi, gözləyirik, nazirlik bizə nə vaxtı qərarlar verəcək, o vaxtı da qərarlara mən sizə xəbərdarıq verə bilərəm. Aydındır. İndi Asif müəllimlə, Nəsimi rayon icra başçısı Asif müəllimlə görüşmüsünüz. Asif müəllimin məktəbdə 35-ə, 1-2-yə, 3-4-5 ay olar. Yanvar idi, mənim dəqiq yadımda deyil. İndi fevralın 21-i günü də mənim özüm, fevralın 21-i də Prezident Administrasiyasının canlı Zeynal müəllimin özünə yox, mavinlərin qəbulunda olmuşam. Deyiblər ki, Fəridə xanım, sizin eviniz düşübdür. Ancaq deyirəm, divarda özümüz də gördünüz da, qəzalının qəzalı, 3 gecədir mənim övladım nərahatdır ailəsinlə, mən onu bir yerə yerləşdirə bilmirəm, özüm də Ermənistanın Spitak rayonundan
zəlzələnin Ermənistanın zəlzələ günündən gəlib çətinliyin çətinində mən udar o şey, ikinci dönüş Bakıda mən udar almağı görürəm. Xahiş edirəm. Xahiş edirəm. Aydındır. Özür bilmirəm nə deyim. Ha, siz özünüz Spitak zəlzələsində oradaydınız. Bəli. Sən zəlzələ vaxtından gəlmişəm mən. Hə, zəlzələ vaxtından gəlmişəm. Bəli, 88-ci ildə. Hə, yəni 88-ci ildə gəl. İndi həm də ki biz aidiyyət orqanlara deyirik ki, Fəridə xanımın beynində bir zəlzələ sindromu var, psixoloji cəhətdən hələ də çıxa bilmir. O Ermənistanda. Bəli, müəllim, bir də mənim özüm axtarış araşdırma versinlər. Mənim özüm bu saçamın özündə travmatologiyada ağır vəziyyətdəyəm. Qapaq dizindən ağır vəziyyətdəyəm. Heç dövlət mənə bu boydan adam heç tələb eləmirəm ki, mənim bu saçam ağır vəziyyətdə mənim çox kilometrdə gedə bilmirəm. Ujələ vəziyyətdəyəm. Korsetlə yaşayıram, korsetlə. Korsetin altında məni bu saçamın özündə mənə əziyyət verirlər, əziyyət. Daha əziyyətin əziyyəti. Xahiş edirəm, bir dənə qurumlara xəbərdarlıq verin. Mənim evladım zəlzələ daşın altında nə gecələr təhlükə altında qalsa, onda mənim nə deyə bilərəm? Axır toçum qalın məhkəmə. Məhkəməyə də mən üçün dayanmışam ki, bəlkə bu yuxarı qurumlar mənə köməkli eləyə. İnşallah edərlər, edərlər və bu mövzunu ictimailəşdirəcək, narahat olma. Və yenə də deyirəm, Fövqəladə Hallar Nazirliyi akt tərtib edib, siz oradan köçürməlisiniz. Bəli, gəlib operator çəkib, çəkiblər birinci dönüş, onun keçənlə 2023-cü ildə aktına qərar eləməyiblər, qayrı olmayıblar, sonra ikinci dönüş fövqələr göndərib icraya. İcra da göndərib. Fövqələr göndərib Mehriban xanıma. Mehriban xanım da göndərib icriya. İcra da deyir ki, xəbərim yoxdur. Bax, mən bir dənə onu xahiş edirəm ki, araşdırmalar eləsinlər. Mənim nəticəmi necə ki, bütün xəbərlərdə, hər yerlərdə verirlər ki, Nəsimi rayonunun bütün qəzalı vəziyyətlərini, ağır vəziyyətlərini, məlum, bizim birinci mərtəbədə olsa deyə bilərəm, bəlkə bəzinin evləri veriblər, suvenir kimi remont eliblər, mənim evim qəzalı vəziyyətdə, mənim gediş yolumda yoxdur, mənim övladımın gedir, işə gedir, işə gedəndə də qorxaq da gedir, əyağınızı qoymağa. Belə şey olar, nətər eləyim, mən kimə müraciət eləyim? Yəqin ki, ictimailəşdirəcəyik, Fəridə xanım, Allahın köməliyindən narahat olmayın, sizin probleminiz həll olar. Amma bir sual verim, sizin qonşuluğunuzda evlər köçürülübmü? Sizin yaşadığınızı... Xeyr. Bəlkə pilot layihəyə düşür, gözləyirlər ki, hansısa bir şirkət tapacaqlar, satacaqlar, yükləyəcəklər. Məlum, mənə dedi ki, ayın 21-i, fevralın 21-i prezident administrasiyasına dedilər ki, Fərdə xanım, Zeynal müəllimin qəbuluna getmişdim. Zeynal müəllimin özünü istəyərdim ki, özünün qəbuluna düşəm. Ancaq özünün qəbuluna düşə bilmirəm. Mavirlərin qəbuludur. Dedi ki, gedin, sonra prezident administrasiyasına zəng elədim. Lazımdırsa da, mən deyərəm, 27-69, lazımdırsa da sizin özünüzdə ora məlumatlar verin ki, bu adama siz nəticə veribsiniz mi ki, Fəridə xanım, gedin, rahat durun, eviniz götürülüb. Özə kim götürüb? Baxsabət götürüb. Bakı Şəhəri İcra Hakimiyyəti. Mən də araşdırma elədim. Heç bir şey cavab yoxdur. Nəticəm yoxdur. Mən ancaq gecələ çox nərahatam. Mənim övladıma çox nərahatam. Mənim özüm iki göz baloncuq taxdır. Bir gözündə mən necə beş nəfər hara yerləşdim bunun? Mən hara yerləşdir mənim övladımı? Aydın, çətin problemdir. Çətindir. İctimailəşdirər, aidiyyət orqanlara da müraciət edərik. Fəridə xanım, düşünürəm ki, inşallah
probleminiz həll olunar. Çox sağ olun, Əlavə müəllim, sualınız çox var sağ mı? olun. İndi mən necə bilə bilərəm? Mən sizinlə əlaqə saxlayacağam, onlara zəng vuracağam, nəticələri mən sizə deyəcəm. Yaxşı mı, Fərdə xanım? Yaxşı, sənə qurban Ol, olaram. Çox təşəkkürlər. Sağ Sağ olun. Allah sizi kimi Azərbaycan millətini sağ saxlasın. Sağ ol, var ol, sağ olun, var ol, var çox ol. Sağ Çox olun, sağ ol. minnətdaram. Sağ ol. Əziz və hörmətli izləyicilər, Fəridə Daşdəmirova idi. Mən yenidən aidiyyət orqanları nəzərinə çatdırmaq istəyirəm ki, Nəsimi rayonu Mirəli Qaşqay 34-7 ünvanında, demək, Qaşqay 34 ünvanında yaşayan bu şəxs Fövqəladə Hallar Nazirliyində akt bağlayıb, ev qəzalı vəziyyətdədir. Hörmətli rejissorumuz yəqin ki, təqdim etdi və Allah uzaq eləsin, zəlzələ olsa bir ailə məhv ola bilər. Və bizdə də bilirsiniz də dostlar, zəlzələ olan kimi gedirlər, hökumət ilk dəfə öldü, dəyən zərər. Yağış yağdı, dəyən zərər. Nə bilim, filan, amma zərəri yox. Elə etmək lazımdır ki, vətəndaş zərər görməsin. Nə bilim, Allah özü kömək olsun, məmurlara insaf versin ki, əziz dostlar, yəqin ki, rayonlardan baxanlar da var. Bəzi bölgələr var ki, 2007-2011 zəlzələlər olubdu. İnsanların evi təbii fəlakət nəticəsində qəzalı vəziyyətdədir. Fövqəladə Hallar Nazirliyi, Ekologiya, Təbii və Sərvətlər Nazirliyi akt bağlayıb, ümumiyyətlə, insanlara baxmırlar. Mən sizə bir söz deyim, əziz dostlar. Məsələn, bölgələr var, tanıyıram, şikayətlər var, evlər var. Bax, Lerik rayonunda minlərlə belə ev var, Astarada var, Zaqatalada var. Zəlzələ olub, təbii daşqın, demək, təbiət hadisələri nəticəsində sürüşmələr olubdur. Bunlar gözləyir ki, sürüşsün, bir dənə zəlzələ olsun, hamı qalsın torpağın altında. Nə deyirsən, deyə bunlara bir dənə pulla bağlı demədi. Uşaq pulu deyirsən, deyir, yoxdur. Veteranlıq pulu deyirsən ki, müavinət 80 manat yaxşı deyil də qaldırmaq lazımdır. Ən azından biz bu günləri danışırıq Qarabağ. Bu gün biz deyirik ki, nə bilim, Amerikanın səfiri getdi Şuşaya, hamı bayram eləyir, mətbuat, manşet xəbər çıxardır. Həqiqətən də haqqımızdır, amma bu haqqı bizə kim veribdir? Döyüşçü veribdir, müharibə veteranı veribdir. Yaxşı, sənin puan da ola bilər, palanezin də ola bilər, əskər ayağı dəyməyən yerdə qalib gəldim deyə bilməzsən də, bunu əskər edib də. Sən bunun, nəyisə dostlara, bax bu pul, pul demə, pul demə. Vətəndaşlarda da narahatçılıq var da. Mən fikirləşirəm ki, dövlət təbliğat aparacaq, marifləndirmə aparacaq ki, narahat olma vətəndaş, evin qəzaya düşərsə, mən varam, dövlət var. Amma baxırsan, məmur, o vətəndaşın cibində bir manat pul var, onu da güdür. Görün bunu, yoldan ətər radara salın. Özü bilirsiniz də, onsuz da radarlar nə oynatır insanların başına. Rayonlara gedirsən, demək, 110 dərhal düşdü, 90. Nə bilim, 90 biraz keçirsən, bir 10 metrə 70. Nə qədər onu əyləzi vurasan ki, əziz dostlar, dəyəli tamaşaçılar, bu problemlər ki var, özümüzdə də günah çoxdur. Özümüzdə də günah çoxdur. Ona görə də yəqin ki, insaflı olacaq aidiyyət orqanlar ki, adam Spitak zəlzələsin gözü ilə görübdür, Ermənistan Spitak rayonundan köçüb gəlib Azərbaycana, Qərbi Azərbaycandan. İndi hamı danışır. Manşet xəbərləri Qərbi Azərbaycana gedirik, neyinə? Bir Qərbi Azərbaycanlının bir problemi var. Bunun problemini ictimailəşdirin də. Yazıq, görürsün nə qədər abırla, həyayla, etkinə. Yazıq hələ deyir ki, korsetdə gəzirəm. Öz canının hayını, öz canının ağrısı yaddan çıxıb. Balalarım fikirləşir, dəvələrim fikirləşir. Bir çətən külfət yığılışıblar ora. İndi bəlkə də Allah bilir, hansısa bir fırıldaq şirkətə verəcəklər, pilot layihə gələcək, cəmaatı alladacaq. Bilirsiniz, pilot layihələrlə bağlı nə qədər adamları alladırlar. Mən hər bir şey verilişdə danışıram, hər gündə danışacaq. Nərimanov rayonu
Təbriz 13 sakinləri. Vətəndaşlarda elə bil ki, 167 nəfər, elə bil 167-nin hər birinin əvəzində mən danışmalıyam. Ay insanlar, mən sizə müraciət edirəm. Bəzən siz deyəcəm ki, haqq eləyirlər, ayıb efirdə belə söz demək lazım deyil. Vətəndaş şikayət eləməyə qorxur. Qorxursan onda yemsən də, ged yem ol, qoy çıxsın, getsin. Vətəndaşın evini əlindən alırlar, obyektin əlindən alırlar, qorxusundan gəlib efirə dərdini deməyə qorxur. Yəqin qorxulu bir, nəsə bir problemli işin var ki, qorxursan da. İnsanlarda da bu problem var. Bəzən insanlara baxırsan, nəsə əziz dostlar, dəyərli tamaşaçılar, sizdə də ruh düşkünü yaratmaq istəmirəm, amma vətəndaş sevir ki, savadsızlığı ilə fəxr eləyir. Yalnız bu adam şovuya baxsın, ona baxsın, onun arvadı burada boşandı, bunun qızı burada ərə getdi, bunun qızı bu gəlinliyinin qiyməti. Qutarın, bu çərçivədən çıxın. Bir çəpər çərçivəsindən çıxın, tayfa çərçivəsindən çıxın, rüşvət vermə çərçivəsindən çıxın. Çıxın. Bizim çıxmağa o qədər o çərçivələr var ki, çıxmalıyıq bunu.